Bürclər imtahanda. Ay qaqa, yaza bilirsən bir şey? Hə, yaz da yaz, yaxşı yaz. Narahat eləmirəm, yaxşı yaz. Heç nə müəllim, heç nə, heç nə. Biz burada ad yerinə bilmirdim nə yazım. Onu soruşurdum. Ay qaqa, yaza bilirsən deyirəm nəsə bir şey. Mən də kömək elədim. Bir dənə sən can bax buna. Allah, yaxşı sən Allah. Nə şüvən adamlarsınız siz. Ay aman. Özüm oxuyub sənin hamısını atsam ondan daha yaxşıdır. Burada bu. Burada bu. Burada bu. Burada bu, burada bu. Burada bu. Burada bu, burada bu. Vso. Yazdım mən. Allah, kəllə lazım deyil oxumağa. Yoxsa oturursunuz yarım saat oxursunuz. Allah, mən nə edəcəm? Allah. Heç birini bilmirəm. Pərdə salınır. Hə, burada da budur da. Nə var ki bunu bilməyə? Su. Aa, çox asan cavablar. Müəllimə, çox asan düşüb. Yazdım, bitirdim, hamısı da əla. Asan idi yəni. Oxudum, hamısını yazdım. Çox sağ ol, çıxa bilərəm. Sağ ol, buyurun. Burada səhv eləmirəmsə. 5. Çünki bundan sonra gəlir də səhv eləmirəmsə. Bundan da sonra. Bundan sonra hesabda deyil. Bundan qabaqçı adı. Neysə, bunu yazaq getsin də. Müəllimə, mən yazdım. Və düşünürəm ki, bu 100 ballıq bir şeydir. Yəni tam hamısını yazmışam. Çünki bunu mən yazmışam. Ülvi Cəlilov yazıb. Yəni bundan bir səhv tapa bilməzlər. Ona görə də xahiş eləyirəm imtahan mərkəzinin rəhbərlərindən ki, bu testi yoxlayanda düzgün yoxlasınlar. Bir səhvə yol verməsinlər. Yəni bu 10 dənə sualdan mən düşünürəm ki, biri də səhv deyil.